Deməli, əziz qardaşlar, bax bu gördüyünüz yol Cəllabad Zopun yoludur. Cəllabad Zopun yolu təmir olunur. Mən buradan başda Xudayar müəllimə, Əlsa müəllimə, Nami müəllimə, Şamo müəllimə, bütün yolda bu əməyi olan bütün insanlarımızın, bütün dəyərli zəhmətkeş qardaşlarımıza təşəkkür eləyirik ki, başda da Xudayar müəllimə təşəkkür eləyirəm ki, bax bu cür bizə mütəxəssislər göndəriblər, bu yolları işləyirlər. Bax dünənləri ki, su ötürücü qurğuların yollara quraşdırılması və bu günlərdə təbiətimizin, yəni yaz fəsli olduğuna görə güclü yağışın yağması nəticəsində bax su ötürücü borunun hal-hazırda, yəni biri çox gözəl sınaqdan keçdi. Bax gör necə ki o mütəxəssislərin sayəsində bu su ötürücü qurğularının düzgün yerə yönəldilməsi bax bu günləri bizim işimizi nə qədər daha düzgün olmağın bir daha göstərdi. Bütün əməyi keçənlərə təşəkkür eləyirəm. Başda Xudayar müəllim olmaqla və bizə bu işdə dəstək olan Cəllabad rayon İcra Hakimiyyətinin başçısı Rafiq müəllimə öz təşəkkürümüzü bildiririk ki, bizə bu işdə böyük dəstək olur. Bax, şükür Allaha ki, gördüyümüz işin birinci sınaq nəticəsi də çox gözəl çıxdı.